Dəyərli izləyicilər, vaxtınız xeyirli olsun. Sizə bu gün Xırdalan şəhərində, tam mərkəzdə, Heydər Parkın qarşısında olan kompleksdə 3 otağa düzəlmə mənzil çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirli və kupçalı mənzildə 14 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 60 kvadratdır. Təqdimatı başladıq evimizin qonaq otağından belə bir geniş işıqlı qonaq otağımız var. Mənzilimizin giriş qapısıdır. Mənzilə daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Burada solda belə bir qardırob yığılıb. Bura mətbəximiz, mətbəx mebeli var. Burada yerləşir hamam sanuzerimiz. Aksesuarla cam quraşdırılıb. Bura uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı. Burada isə nəzərdə tutulub böyüklər üçün yataq otağı. Dediyim kimi üç otağa düzəlmədir. Yerləşdiyi Xırdalanda Abşeron City yaşayış kompleksində yerləşir. Qiymət bu ev üçün nəzərdə tutulub 115 min manat real müştəriyə təbii ki endirim olunacaq. Hələlik bu qədər. Sağ olun, salamat qalın.